Kimya, biologiya təmalli liseydə oxumuşam deyəndə orada oxuyanlara ayıb olur. Çünki orada oxuyanlar bu dəqiqə stomatoloq var, can həkim var, professor var, o var, bu var. Mən rahatçılıq adamıyam. Çox rahatçılıq sevirəm. Rahat. Ya görə bir şey tam oxuyasan, rahat olasan ki, ver, sualı ver. İşte. Biraz oxudun, heç nə. Pastayanlı gərginlikdə olursan ki, birdən bilmədiyimdən sual verəcəklər. Mən heç oxumadım ki, rahat olun, bildin? Çünki kimyanı sevmirdim deyə, heç oxumadım. Rahat, tam rahat. Və çünki orada hiss eləyirdim ki, qurban olduğum artıq məni planlarında olan o sistemə qarşı yönəldir. Çünki adi zarafat edirdim, gördüm, hamımdan yaxşı mənim zarafatım qəbul olundu. Gülürdülər, aha, yaxşı. Zümzüm edirdim, oxuyurdum, ay, yaxşı səsim var. Və bir də televizora çıxmaq həvəsi yarandı məndə ki, televizora çıxacam. Ay Allah, sən hələ bir liseyin həyatından çölə çıxmağa bacar. Çölə buraxmırlar, valla billah. Yəni, hər şey dəqiqə ilə. Dedim, yox, çıxacam. Yəni, bu arzudur içimdə. Bir dəfə orada, bazar günü televizor saatlarımız orada. Televizora baxma saatı. O saatdə bir dənə veriliş gördüm Azərbaycan televiziyasında. Bir dənə də televiziya vardı, ASTV. Orada tap-tapmaza verilişi gördüm. Bilik yarışması. Dedim, yox, yarış əla yarışdır. Mənlik deyil, amma təşkil eləyə bilərəm də, məktəbin adından. Gəldim, bütün yaxşı oxuyanları yığmışam başıma. Hamısını da anlatmışam ki, məktəb bilir, narahat olmayın. Direktorla danışmışam, sən öz direktor məsləhət bildi. O, bu, hamısını yığdım, komanda hazırdı, qalıb qeydiyyat. Getdim ASTV-yə, 10 dola 3 oğlumun canına hasardan tullanmışam ASTV-yə. Qapıdan buraxmadılar ki, kimin yanına geçsin, dedim, heç kimi. Gəlmişəm televizora çıxmağa, dedilər, yer git. Çıxartdılar qapıdan, getdim arxadan hasardan tullandım. Düşdüm hamısı köhnə ASTV-nin maşınlarda qırıq-qırıq. Burada necə veriliş çəkirlər biz görmürük. Bu nə, bura haradır, bura ASTV deyil axı. Bəlkə divardan başqa yerə düşmüşəm. Bu belə giş qoyun kimi gedirəm o yana, gəlirəm o yana. Orada koridorda bir dənə xanım gördü məni. Abala, burada nə gəzsən? Danışmağından tutdum ki, orada hələ bir dənə bala olmayıb da o koridorda. Birinci bala mənəm. Abala, burada nə gəzsən? Deyim, gəlmişəm televizora çıxmağa, aşağıdan buraxmadılar məni. Nara, dedim, tap-tapmaca, dedi ki, bala, sənin aşağı qapı, o biri korpus. Göndərdilər, qeydiyyatdan keçdik, yarış günüdür. Bunlar fikirləşirlər, belə cavab verəcək, belə, birdən bundan cavab verəcək. Mənim fikrim ancaq televizora çıxmaq ki, televizora çıxacaq. Komandanın da kapitanıyam, işin ətər qurmuşam, belə, yax kimi. Oturmuşuq, komandana da Aypara komandası qoymuşam. Cavab da bayraqlandı. Mən billəm. 2-2-dir. Bakının kəndlərindən bir məktəbdir, dirəniblər bizlə. Tutarın da, liseyi, biraz hörmət edin. 2-2. Üçüncü sual. Xanım dedi ki, aparıcı xanım, indi bir əsər səslənəcək, bir musiqi. Tam olaraq, həm bəstəkarını, həm əsərin adını demək lazımdır. Diqqət, musiqi. Kimyasılara çox yaddı. Onlar başını bıraxdılar. Sənlikdir. Dilləri dilin ucundadır. Çıxardanda da görmürsən. Bu onu, ay bilirəm, ay mən bu onu bilirəm, ay mən bu musiqini eşitmişəm. O, bu dedim, onlar bizdən qabaq qaldıracaq bayrağı. Qulağımı da nə tər açmışam, lakator kimi. İran radiosunuz adını tutmuşam, o dərəcədə açacağım ki. Bəlkə deyirəm, yerdən kimsə deyə. Zalıba belə o səs sistemin qurmuşam. Bir dən uzaqdan belə səs gəldi. Kör oğlu, tutdum. Özüm. Buyurun, Aypara komandası. Gəldim. Cavabı özüm verəcəm. Komandanın kapitanı Fərda Xudaverdiyev. Buyurun. Kör oğlu. Xanım dedi, tam olaraq cavab. Dedim, bu tamdır. Tam olaraq bəstəkarın adı və əsərin adı. İndi o... Söyüzə... İndi onu nə taraqdarıram? Allahım, belə yalvarışla üçün nə olar? Onun dalındayım, dalındayım. Onun üstə onu məndən başqa işim eşitməyib. Eşidən olsaydı, o biri komanda durardı. Dört qatasımışam, nə olar? Cavabınız? Gedim elə, kör oğlum, mən başqa şey eşitməmişəm. Cavab səhvdir, özdə onlardan soruşmaq zəti yox da. Biz səhv cavab verdiksə, bir xalı verdilər onlara. Liseyi, Aypara komandası məqlub oldu. Salam mələkim, amma içimdə bir sevinç var. Nə danışır sana? Sevinç. Gəldik. Bazar günü baxdıq efirə, şəhər gəlib düzülmüşük sıraya, görə mikrofon zat quraşdırırlar. Bir, iki, üç dedim, haa.
Gördün? Təbrikə baxın deyə. Direktor gəldi, çıxdı. Salam uşaqlar. Bugün özəl bir gün deyil, amma dünən Azərbaycan televiziyasında bizim liseyimizi rüsva eləyən o geydirmə aypara komandasının dəyyuslarını çıxardın qabağa. Dəyyus nə da başladı. Balaca adam. O qədər yığılmışam, belə brilok boyda, bu boyda çox yığılmışam. Gəl qabağa. İtin üzün o sözlər deyilsəydi, zənciri qırıb qaçardı yəni. Onu da hissələdim ki, yük götürmə qabiliyyətim yaxşıdır. Sonra da deyirlər, boyun niyə uzanmadı? O boyda yükün altından qalxmaq olar, ha. Kırılı yerə sürtürək o qədər, ha. Satan, mənim yəni, heç ümumiyyətlə, mənə dəstəməyən məllim də, gələn yədə, pih izinə, tüm. Mənim, çünki baxıblar qiymətlərə zədə, o boyda, yəni, o vaxt üçün çox böyük bir məsələdir. Yəni, tədbirə iştirak edib, məktəbdən heç kimi xəbəri yoxdur liseydən, yəni. Biz də açıq hava qutardı, dedilər, yox, açıq havada biraz elə bir kişi oldu, tam ürəyimiz olmadı. Zala saldılar bizi kuluba. Biraz da qapalı şəraitdə ki, tam otursun canıma. Saldılar içəri. Pəy, salam mələkim, axşamınız xeyir. O vaxtda şalvarlar muddaydı o, enni. Bir metr yarım enidi, belə. Arasında qırmızı pərdə inəzadan. Bunu elə bühmüşəm. Kalqotka kimi, əyəqimlər zaman belə gedirəm ki, şalvara ilişsələr, tap-tapmaza yaddan çıxacaq, məni öldürəcəklər. Tap-tapmaza, gül yapmaza, tap-tapmaza, gül yapmaza. Nəysə, valideyn izlasa da ora-bura dedim ki, bizimkilər yoxdurlar, gələnmirlər. O, nəysə, nə bilim, töhmət-möhmət zad. Altından bir tərqaqdıq.